Elşad bəy, bir neçə gündür ki, millət vəkili Fazıl Mustafanın yazılı statusundan sonra sosial şəbəkədə demək olar ki, əsas müzakirə mövzusuna çevrilib və hətta onun şəkilləri zibil qablarına yapışdırılır. Yəqin bu barədə məlumatınız var. Sizin münasibətiniz necədir buna? Valla, Fazıl bəyi mən dostumuz olaraq qəbul edirəm, tanıyıram, çox böyük hörmətim var. Həqiqətən ümid eləyərdim ki, kaş digər millət vəkilləri də heç olmasa onun elədiyinin 1/1 eləyərdilər. Onunla bağlı heç olmasa belə intellektual səviyyədə öz düşüncələrini paylaşardılar və insanlarla bu cürə ünsiyyətdə olardılar. Yəni bu günlərim Fazil bəyin əslində elədiyi çox demokratik bir davranışdır. Niyə? Çünki bu günlərim həqiqətən bir millət vəkili açıqlama verir, həmin açıqlamaya qarşı etiraz edirlər, həmin o etiraza qarşı həmin deputat təkrar açıqlamalar verir və həmin insanlarla diskussiyaya girir. Və bu çox gözəl bir yanaşma tərzidir. Yəni, başqaları ilə belə bir şey mümkündürmü? Xeyr, mümkün deyil. Digər tərəfdən gələk, yəni bu günlərim həqiqətən mən Fazil bəyə tanındığım qədər bilirəm ki, o insan öz ömrünü, həyatını həqiqətən oxumağa, yazmağa həsr edən bir şəxsdir. Bu günlərim onun yazdığı əsərlərdir, statuslardır, məqalələrdir. Bütün bunların qarşılığında digər ona etiraz edən insanların elədikləri nələr var? Yəni, belə götürəndə deyə bilərik ki, artıq həqiqətən heç bir şey. Sadəcə nə edirlər? Danışırlar. Boş danışmaq. Fazil bəyin dediyi məsələdə bəli, tamamilə doğru idi və Fazil bəyə bu məsələdə ciddi olaraq da dəstəkləyirəm. Hətta bu mövzuda ölkədə olmadığıma görə bir yazı və yaxud da video hazırlaya bilmədim, ancaq bununla bağlı bir çıxış hazırlamağı düşünürəm inşallah. Yəni, bu günlərim həqiqətən Fazil bəyin elədiyi insanların gözünü açmaqdır. Bu günlərim Fazil bəyin elədiyi insanların din kimi bildiklərinin əslində din olmadığını, uydurulan bir məsələ olduğunu insanların diqqətinə çatdırmaqdır. Yəni, kaş ona görə deyirəm ki, Fazil bəyin elədiklərini başqaları da eləyə bilirlər. Fazil bəyə sadəcə olaraq bugün daşlayanlar həqiqətən adı nə olur olsun, bunlar bir müxtəlif şəkillərdə qruplaşmış və özləri üçün bir din anlayışını həqiqi bir din kimi, Allahdan gələn bir din kimi qəbul edib, o cürə yaşadığını iddia eləyənlərdir. Fazil bəyin dediklərinə əgər əks bir argumentləri varsa, buyursunlar Qurandan gətirsinlər. Yoxdurlarsa, o zaman gətirdikləri argumentlərin, dırnaqarası argumentlərin heç bir əsası yoxdur, əsasızdır. Fazil bəyin şəkillərini hər hansısa bir yerdə təhqiramiz bir şəkildə yapışdırmaqdansa, bu günlərim həqiqətən şahidi olacaq ki, müəyyən bir dövrdən sonra həmin o insanların özləri tarixin zibil yeşiyində heç adları belə anılmayacaq. Amma Fazil bəyin bu günlərin başlattığı çox gözəl bir başlanğıcdır. Ümid edirəm ki, bunu daha da davam elətdirsin və insanlar din məsələsində ailə bilsinlər. Çünki bunu sən, mən deyə bilərik. Amma bir də Fazil bəy kimi həm status olan bir insan, həm də həqiqətən bu günlərim teleməkanda tribunadan çıxış eləyən bir şəxsin bunları deməsi daha çox diqqət cəlb eləyir, daha çox insanların marağına səbəb olur və insanları düşünməyə sövq eləyir. Yəni, İslamın da bizdən istədiyi budur əslində. İslam nə deyir? Allah Quranda dəfələrlə deyir ki, əfələ təqilun, niyə ağlınızı işlətmirsiniz? Əfələ tətəfəqqərun, niyə fikirləşmirsiniz, düşünmürsünüz, tədəbbür etmirsiniz? Bununla bağlı dəfələrlə ayələrdə bildirildiyi halda, bu günlərim o insanlar düşünmədən, fikirləşmədən, tədəbbür etmədən, bir mənalı şəkildə hardansa din kimi bizə təqdim edilənləri kör təbii olaraq, təqlidi olaraq qəbul edib yaşayırlar. Bu din deyil. Bu insanların bir-birini din adı altında aldatmasıdır. Fazil bəy bildirir ki, onun şəkillərini yapışdıran insanlar əslində xarici qüvvələr tərəfindən belə deyək, yönəldilir, maliyyələşdirilir, belə deyək. Sizcə bu iddiam nə dərəcədə doğrudur? Fazil bəyin dediyinə tamamilə qatılıram. Çünki nəyə görə? Bu günlərim özünü hər hansısa bir məzhəbin nümayəndəsi hesab edən şəxslər konkret olaraq əgər Hüccətül İslamı da yox, Ayətullahı və yaxud da Ayətullahül Üzmanı hər hansısa birini təqlid eləməsə, onların hətta deyirlər ki, ibadətləri ibadət deyil. Əgər həmin o İrandakı və yaxud da İraqdakı həmin o Ayətullahlardan hər hansısa birinə tabi olmasa, deyirlər namazı namaz deyil. Əgər onlar qazandıqlarının 5-də 1-ini xums olaraq onlara verməsə, onlar fikirləşirlər ki, bu günlərim onların İslam adına elədikləri puç olub gedəcəkdir. Fazil bəyin də dediklərinin əsası buradan qaynaqlanır. Çünki bu yeni bir məsələ deyil. Fazil bəy də mövcud olan o problemləri əslində bu cürə təqdim eləyir.
Yəni təqdimatın nəticəsində də o insanlar qıcıqlanırlar, arı pətəyinə çomaq soxmuş kimi etiraz edirlər və nəticədə də bu cür yanlış bir yanaşma ilə insana qarşı təhqiramiz, yanlış, İslamla heç bir şəkildə uyğun gəlməyən və əxlaqa zidd olan bir anlayışlar ortaya çıxır.